Tofiq bəy, aldığımız məlumata görə bugün Müsavat Partiyasının artıq 400-ü saxlanılıb. Bu barədə nə deyə bilərsiniz? 400-ünü bilmirəm, bəlkə sonradan da həbs olunub, amma 2 nəfərin həbs olunduğunu özüm görmüşəm. Deməli, Cəlilabad rayonundan gəlmiş Vüqar bəy idi. Biri digərinin adını müəyyənləşdirə bilmədik. Bəli, polis güyəkollar qəsəbə sakinidirlər və oğurluqda şübhəli bilinirlər. Ona görə onları maşına basıb apardılar, çevik polis alayının maşınından. Əlbəttə ki, bizim bayram qutlamalarımıza mani olmaq üçün edirlər. Qəbul edə bilmirlər bu bayramı. İstədilər ki, kölgə salsınlar. Bir qorxu yaratdılar. Hələ yürüşdən əvvəl bir avtobus, Robocop geyimli polisləri gətirdilər. Bir əzələ nümayiş elədilər. Bizə yürüş keçirməyin qadağan olduğunu, dağılışmağı məsləhət gördülər. Və həmin adamların da həbsi bu tədbirlərin tərkib hissəsi. İndi bilməm onların axı nə edədik.